Salam dostlar, hər vaxtınız xeyir olsun. Yenə də mən Cəlilabad rayonu Uzuntəpə kənd sakini Hüseynov Nəsir Rəhəmoğlu. Mən dəfələrlə çıxış eləmişəm, dəfələrlə xahiş eləmişəm ki, məni Cəlilabad rayonunda məşğulluq idarəsi işə götürmür. Bunların məqsədi, fikri nədir, mən bilmirəm. Bunlar şəxsi münasibəti işə tikir, bunlar vəsait sələtlərini aşır, vəsait sələtlərindən sui-istifadə edir. İstədiyi adamlara, pul aldığı adamlara, istədiyi adamlara iş verir, istəmədiyi adamlara iş vermir. Necə ki, mənə iş vermir. Mən deyirəm, deyəcəm, yenə deyirəm. Mən prezidentimi dəstəkləyirəm. Prezidentimin apardığı siyasəti dəstəkləyirəm. Mən dövlətimin yanındayam, prezidentimin yanındayam. Mən Yeni Azərbaycan Partiyasının üzvüyəm. Yəni prezidenti dəstəkləyənlərdən biri də mənəm. Təəssüflər olsun ki, məni heç cürə Cəlilabad rayon məşğulluq idarəsində mətləb adlı şəxs qeydiyyata alır, işə isə götürmür. Müəyyən nazirinin bəhanələri gətirilir ortalığa. Ancaq mənə nazirlikdən zəng olunsa, təbii ki, mənə də iş verirlər. Mən buradan Ali Başkan komandanımı Cənab İlham Əliyevə səslənirəm və xahiş edirəm. Cəlilabad rayonunun məşğulluq idarəsi barəsində bir ölçü götürülsün. Cəlilabad rayonu məşğulluq idarəsi heç cürə fəaliyyət göstərmir. İstədiyi adamlara fəaliyyət göstərir, istədiyi adamlara göstərmir. Hələ bir utanmaz-utanmaz qapısının ağzına qoçu da qoyublar ki, adam ola bilsin əsəbi ola bilər, ola bilsin biraz yuxarıdan danışa bilər. Onun xodunu almaq üçün qapıda qoçu oturdurublar. Mən xahiş edirəm buradan Ali Baş Komandanımız Cənab İlham Əliyevə, bizim Cəlilabad rayonu məşğulluq idarəsi barəsində bir ölçü götürdürsün. Bizi demək olar ki dövlətə qarşı qaldırmaq istəyirlər, bizi prezidentimizə qarşı qaldırmaq istəyirlər. Demək olar ki vətəndaşların olduqca əsəbləriylə oynayırlar. Məni bir az təminatın meyyarlarına uyğun olaraq məni də işə götürsünlər. İstənilən adamın cibində, lazımsız adamların cibində Kommunal Təsərrüfat İdarəsinin kartı, istənilən idarənin kartları lazımsız adamların cibindədir. Məni isə işə götürmürlər. Çünki mən millətimə və dövlətimə bağlı olan bir insanam. Yenə deyirəm, necə ki, 2-ci Qarabağ müharibəsində dövlətimin, prezidentimin yanında oldum. Dövlətimin yanında oldum. Şəhid ailələrin yanında oldum. Bir vətəndaş kimi, bir insan kimi. Mən buradan xahiş edirəm. Yenə də dəfələrlə deyirəm. Ali Baş Komandanımıza. Bizim Cəlilabad rayonunda özbaşınalığı aradan qaldırsın. Bu qədər.